Bakı şəhəri üzrə təhsil idarəsinin tabeliyindəki 160 ümumi təhsil müəssisəsində koronavirusa və mövsümü respirator xəstəliklərə qarşı dezinfeksiya işləri aparılıb. Digər təhsilində isə dezinfeksiya işlərinin aparılması davam etdirilir. Bununla bağlı 54 nömrəli məktəbdə jurnalistlər üçün media tur təşkil edilib. Dezinfeksiya işləri çərçivəsində məktəblərdə əllə təmas olunan bütün səthlər xüsusi dezinfektantlarla təmizlənir. Qeyd edim ki, bu proses gün ərzində bir neçə dəfə təkrarlanır. Xüsusilə də şüşələr, döşəmələr, şagirdlərin oturduğu bütün partalar xüsusi vasitələrlə dezinfeksiya olunur. Bakı Şəhər Təhsil İdarəsi ilə dezinfeksiya stansiyası arasında bağlanan müqavilə əsasında təhsil müəssisələrində aparılan dezinfeksiya işləri mütəmadi xarakter daşıyır və sanitar-gigiyenik vəziyyət nəzarətdə saxlanılır. Bu günlər ərzində qeyd etdiyimiz kimi məktəblərdə tədris prosesinin dayandırılması bir daha hər hansı bir virus təhlükəsinin məktəblərdə olmaması üçün dezinfeksiya işlərinin daha intensiv xarakter alacağını deməyə əsas verir və bu tədbirlərdə bugün gördüyünüz kimi davam etdirilir və qarşıdakı günlərdə də digər ümumi təhsil məktəblərini əhatə edəcək. Dezinfeksiya zamanı yüksək keyfiyyətli yerli və xarici ölkə istehsalı olan məhlullardan istifadə edilir. Bromazepindən istifadə olunur, xloramindən istifadə olunur, sonra Türkiyənin bizə dərmanlar və biafondan istifadə olunur. Çox yüksək keyfiyyətli dərman preparatları daimi, yəni ki, təhsilata verilib və heç bir qrafikdə sıxlıq olmadan problemini həll olunacaq. Demək olar ki, yanvar ayının əvvəlindən bu hər yerdə bu tədbirlər görünür. Sadəcə bu tədbirlər iş qrafikinə əsas olaraq, yəni tədris günün sonunda aparıldığına görə bunu yəni görülmürdü. Amma bu Nazirlər Kabinetinin ən son verdiyi bir qərar ki var, bu qərar artıq bu işlərin daha da sürətlənməsinə gətirib çıxaracaq və bu az bir müddət ərzində bütün tədbirlər planını tam həyata keçirməyəcə şərait yaradacaq yəni. Qeyd edək ki, fevralın 24-dündən itibarən məktəb kollektivi, şagirdlər və valideynlər arasında aktiv maarifləndirmə işləri aparılıb, kütləvi tədbirlər və ekskursiyalar məhdudlaşdırılıb. Məktəb həkimləri tərəfindən mövsümi respirator xəstəlik əlamətləri müşahidə olunan şagirdlərin ərazi üzrə poliklinikalara yönləndirilməsinə və tibb otaqlarının müvafiq zəruri vasitələrlə təchiz olunmasına nəzarət artırılıb. Mütəxəssislər bu müddət ərzində şagirdləri insanların sıx olduğu yerlərdən uzaq tutmağa və onların immun sistemini gücləndirməyə çağırırlar. Elmira Manaflı, Vahab İmanzadə, Lider TV.